Şəmkirin Seydlisində əlimizə xına yaxıb Seyfəliyə ciyər qonaqlığına gedirik. Heyif ki, şəhər toylarında ciyər axşamı olmur. Doğrusu, bəlkə keçirərlər, amma harda? Lap keçirəsi yer də tapdılar. O boyda ciyəri hardan tapacaqlar? Ərzaq da şadlıq sarayında, heyvan da, heyvanın ciyərləri də. Odur ki, ən yaxşısı izləməkdir. Görək rayon ciyər axşamlılar deyirlər, ha, o necə olur? Dünəndən bəri ənənən buxçası gəlir deyə hamısı bura toplaşır. Ay, bu evin anası, evinə gəlin. Gəlir necə sana? Yaxşı. Xoş gəlirsiniz. Xın ayaqdan sonra ciyər axşamıdır. Ciyər axşamını gəlmişik, çəkirik. Səhər açılan kimi də ilk işimiz maşını bəzəmək oldu. Gəlin maşınımızı bax belə bəzədik, gedirik gəlini dalayacaq. Səhərdən vağzalını iki dəfə çalırlar, bəy düşmür. Gözləyir ki, gəlinin anası gətirib nənərini versin, ondan sonra düşəcək. Gəlin anası gildən gətirdiyi çörəkləri evə qoyulur və gəlin bir-bir onları qaldırır. Evinə ruzi bərəkət, şirinliyi gətirsin inşallah. Ki, dünəndən bəri ənənən buxçası gəlir deyə hamısı bura toplaşıb. Hamısı sizi görür. Qız evi nə qədər güləriz ailə idisə, oğlan evi iki qat pozitivdir. Bu cəhətdən bəxtimiz gətirib deyəsən. Havaya? Havaya yə. Havaya. Xəyərə. Bu bacımın nəvəsidir. Sibel. Bu bacımın nəvəsidir. Sibel. Mahizər. Akif. Gəlsən də yaxın. Gəl, gəl. Fatıma. Fatıma. Karatel. Karatel. Sən adın nədir? Süleyman. Süleyman. Mən. Deməli, biz Seyfəliyə gəldik. Xınayaxtıdan sonra bu gecə ciyər axşamıdır. Seyfəlinin hansı ərazisidir? Seyfəli kəndinin Sarı Qurbanlı terəsidir bu kəndimiz. Seyfəli ümumiyyətcə böyük bir kənddir. 20 minə yaxın əhalisi var. Ərazisi demək olar ki, sizi qarşıladığımız yerdən Başa kəndi arası 35 kilometr. Ən axırıncı deyəsən. Yox, hələ buradan yuxarı xanım, nələr getməlisiniz? Heç olmasa... Orada nə var böyük? Bizim Şəmkir rayonunun belə çoxdur kənd. Heç olmasa bir 10 dənə tirəsi var. Siz bu evin sahibisiniz. Bəli, mən bu evin bəyin atasıyam. Demək olar. Bunlar da bübüləridir. Bax bu böyük bübüdür. Bu ortancıl bübüdür. O da kiçik bübüsüdür. Bizimlə Zərnişan. Solmaz, almaz. Solmaz da, elə üç bacınız var. Bəli, bunlar da ki, bunlar da. Bax, üç bacımın bir mənim nəvələrimdir. Allah sizlərin kimi olsun. İşlərini görmək sizə nəsib olsun inşallah. Elə bir oğlunuz var? Bir oğlum var, üç qızım var inşallah. Qızlarımı götürmüşəm hamısını, hərəsi bir ev sahibidir. Oğlumu da inşallah sabah evləndirdim. İnşallah, inşallah, inşallah. Bugün ciyər axşamdır, gecə ciyər axşam. Görək Şəmkirlər ciyər axşamda nə inirlər? Nə iş görürlər? Ancaq qovum əqrəbələr gəlir. Xoş gəlmişəm. Həmişə toylarda. Can nənə, qadan alım. Həmişə toylarda balam. Qadasın alım. Sağ olun, çox sağ ol, çox sağ ol. Bunlar sizin nəvə nədir? Biz səni televizorda izləyirik. İndi şükür, üzümü gördük, yaxından gördük. Can nənə. Adınız nədir nənə? Qaratel. Qaratel nənə. Bu uşaqlardan birinin adı Qaratel idi. Bəli, bu onun nəvəsidir. Sizin şərəfiniz. Hə, nəvəmizdir. Sağ olun, qadan nəvəsidir. Allah bəxtini də gözəl eləsin sizin kimi. Sağ ol, çox sağ olun, çox sağ olun. Nə qədər nəvə nəticəniz var nənə? 10 dənə nəvəm var, 10 dənə nəticəm. Neçə uşağınız oldu bə? 4 uşağımız var. 4 uşağınız var. Hə, qadan. Bu kətdə burada yaşayırıq. Burada yaşayırıq. Bu evə qonaq gəlmiş. Yox, biz burada yaşamırıq. Bizim evimiz ayrıdır. Bu kızım, bu kızımın öyüdür. Hə, bu kətdədir. Siz qızın bəyin anasının anasısınız. Yəni bəyimizin bəyin nənəsiyəm. Bəyin nənəsiyəm. Hoş gəlmisiniz. Sağ olun, çox sağ olun. Həmcə sən gələsən. Gülüydən xalasıyam qadın. Nə var o cibinizdə bəhbətli? Heç nə, heç nə. Qocayam. Sizin adınız nədir nənə? Navad. Navat nənə. Bəli, Navat. Allah ömür versin nənə. Çox sağ ol. Deyirəm ki, ciyər axşamda maraqlı adətlər olur. Hə, qəşəng. Məsələn.
Məsələn, dəndən yığılacaq. Ancaq ciyəri pişirib yiyəcəksiniz və salın? Oynayacaq, niyə çağırsa olacaq, oynayacaq. Qıdın alım, qəşəyindir. Sizin toyunuz olub da, nənə? Bizim mi? Ay, valla, bizim toyunuz qoca vaxtın, cahal vaxtı olub, bəli, olub. Haradan gəlin köçmüşsünüz bura? Bax, buradan, bax, bu öydə, bu ön dalındakından köçmüşsünüz. Qoşu, toy elədilər sizə qəşəyindir. Adət ənənə ilə elədilər. Allah saxlasın bu balaları. O vaxtı kəlağıyı salmışdılar başıma, belə, valla, kəlağı ilə getmişəm. Piyada gələrsiniz. Kəlağı idi, mənim. Kırmızı çalı idi, başımıza salırdılar, aparırdılar. Başımıza da nardan, almadan vururdular. Elə belə vururdular. Hə, vururdular. Qapıdan gir. Yox, qapıdan girəndən də bəz yox da nə. Vururdular, qənfit tökürdülər. Gəlinin bərkliyini, bərkə boşa dayanıqlığını yoxlayıblar. Ona görə. Nar da, alma da, qənfit də, şokolad da tökürdülər. Almanı vurmağının bəlkə sizin gücünüzü yoxlayarlar. Bəlkə də, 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 biraz söhbət edir. Görək orada işləri gedir, görək nə edirlər. Ət burada doğrandı. Hanı bə ciyərlər. Necəsiz? Bəs dedilər ciyər bişib, nə yaxşı bişməyib hələ. Xoş gəlibdən bu Sarı Qurbanlı kəndinə. Toylarda əsas işi siz görürsünüz də, bilirsiniz. Alın. Belə bu mənim qovumumdur, həm qız tərəf, oğlan tərəf. Belə bu Sarı Qurbanlı kəndi mənim babamın adıdır, Sarı Qurban. Çox sağ olun, Allah xoşbəxt olsun, yar-yandan olsunlar, oğullu qız da olsunlar. Hamının qapısında belə xeyir iş olsun. Amin inşallah. Adınız nədir? Adımız Kəmalə. Kəmalə xan. Bu ciyəri bugün siz bişirirsiniz? Bəli, bəli qadın. Ciyərin özəlliyi var, yoxsa elə soğanı vurmuşsunuz? Hər bir qartovu qalıb qadan alım, onu da sizə görə biraz ləngitmişəm ki, siz gələsiniz. İndi qartovunu da tökməyəcəm, ta hazırdır. Burada neçə heyvanın ciyəri var? Burada iki dənə. Maldır, yoxsa qoyulur? Mal, mal. Bizdə mal kəsilir. Biri 180 kilo oluq, biri 120 kilo oluq. Hə, hə. Bir belə ciyər, hələ qadanam biz deyir, yazdım. Bizim cəmaha çox olur. Kəndimiz yekədir, qohumlarımız çoxdur. Qartovu da hazırdır. Ciyər axşamında sizə ciyər bişirirlər. Bəli, bir də doğğa görürəm orada. Doğğa da, ciyər da, doğğa da, hər şey. Demək olar ki, növbə-növ salatları bu gün üçün elə bil, qulluq eləyən qonaqlar üçün bir deyək ki, yemək üçün. Əslində məsləhət axşamında, adətə görə əslində məsləhət axşamı, bəhanə də ciyər axşamı, ciyəri bişirirlər, yiyirlər ki. İstəyənlərin hamısı, bu axşam, bax bu ciyərdən yemək üçün bizə buyuraşdılar. Sabah da toy adətidir də, toya hamı gəlir. Amma bugün üçün bütün elə bil ətrafda olan qonu-qonşular istəyənlər dost tanış. Pul yazdırmırlar. Yox. Gəlirlər, yeyirlər. Ancaq yemək, içmək. Sonra toya gəlməzlər, ailə yiyib. Əşi, elə şey olur. Onsuz olmaz. Demək olar ki, bizim kənddə toydan bir həftə qabaq bütün ətraf qonşular gəlir toy evində. Sabahını da bəzən, gün ortasını da, axşamını da yiyirlər, halal xoşumuz olsun. Bəli, toy evidir, yiyilməlidir. Hər bir şəxsin, bəli, hər bir şəxsin öhdəsinə hansı vəzifə düşürsə, plus onlara onun, elə bil, onu yaddaşdırmaq üçün, yada salmaq üçün bir də təkrardan deyiləcək. Ondan sonra da ki, o qulluqçuların nəzarətçisi olacaq. Hansı stolda nə çatışmır? Aydındır. Orada da doğadır, bir qazan. Hə, doğadır. Şəmkir doğası. Bəli, Şəmkir. Gəncə doğası. Bir dənə. Şəmkir. O doğanı kim bişiribsiz? Solmaz. Siz bibi. Bəyim bibi. Ağız şirinliyinlə yesin hamı. Allah eləsin belə toy hamının qapısında olsun. Şahmar bir dənə baladı. Allah mübarək eləsin. Fatoşum da ondan. İkisini də xoşbəxt eləsin. Amin Allah. Amin Allah. Ham yarayanlardan olsun ay qızım. Siz də xoş gəlibsiniz. Hə, o hazırdır. Hazırdır. Bir dadına baxım, sift eləyək. Deməli, əladır ciyərlər.
təzə heyvan ciyəri. Bəli, təzə heyvan. Təzə-təzə bişmiş. Bəli. Əladır. Əlinizə sağ olun. Sağ ol, sağ ol. İndicə kəsilib. Əlinizə sağ olun. Bu həftədə sabahları bişirəcəklər xaş. Bu sümüklərdən sabah səhər-səhər xaş bişirəcəksiniz. Bu 2 dananın ciyarıdır. 300 kiloluq dananın, 2 dananın 300 kiloluq dananın sabah. Hamısı rasxod olunacaq. Hamısı yiyiləcək bütün qonaqlar üçün. Bəli. Biz keçiyorum da evə. Əla, əlində sağlıq. Sağ ol, sağ ol. İnşallah sabahki yeməklər daha da, bunun kimi dadlı olar. Əlbət ki, dadlı olar. Ay bu evin anası, evinə gəlin. Gəlir necə sana? Yaxşı. Hoş gəlirsiniz. Gəlin cehizidir hamısı. Gəlin gətirib. Sağ olun. Allah sizə qəşən cehiz gətirib gəlin. Bunlar da sabah toyun yeməkləridir. Da gəlinin sandığı, müasir sandığıdır. Mənə deyirlər, bəsdir də bu sandığı yox, məsələsini abartdın, qabartdın. Sandıq da səs. Nə bilim, o vaxt dədə-babadan görmüşük ki, ən qəşən şeyləri sandığa qoyulur. Gözəl sandıqdır. Qədmə əşyaları. Nə desəm var içində. Sizin amma heç nəyiniz yoxdur içində, ancaq gəlin. Mən deyirəm belədir. Mən ki, bal-baldan. Ananın adı nədir? Mənim, Gülüydə. Günüydə? Gülüydə. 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 İydə, meyvə idi. Gülüydə. Nə gözəl atdı, nə maraqlasdı. Gülüydə xala, gəlin cehiz gətirdi. Köməyiniz oldu bu cehizin alınmağı? Yox. Yəni bu süt pulu, yox, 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 heç nə verməmişik. Başlıq verməmiş, heç nə verməmişik. Sizdə var adı? Var verməmişik. Sən niyə vermədin? İstəmədilər. Onların istəməyinə deyil? Yox, istəmədilər. Sizin özünüzə vermişlər o pulu? Yox, yox, yox. Adətdə onda yoxdur da sizdə? Var. Amma sizə vermədilər. Mən gələndə, mən görəndə alıblar, bəlkə mən bilmirəm. Hardan gəlin gəlmişsiniz bura? Qonşuyuq elə. Qapı qonşu. Hə, qonşuyuq. Qohum idi yoldaşınız? Qohum da nə, hə. Çox qəşəng xanımınız var. Sağ olun. Bizim qarı biraz utancaqdı. Bizim qarı utancaqdı. Amma mən bunları... Demək olar ki, bir neçə saatdır təlimatlandırdım ki, çöldə danışın. Biraz nə tədim, utancaq olmayın. Sağ ol ata, yaxşı ki, sən belə təlimat vermirsən. Yoxsa sıxıcı olardı. Eşitdiz atanı, onda danışın, biz də eşidək. Evlənəndə, biz qapı bir qonşu olmuşuq. 84-cü ildən bəri evliyik. Çox şükür, 7 nəvəmiz var. Allah hər birini öz evində şen eləsin. Hamısı da ki, Şirin ailəsindən dolanır. Onlardan ikisi Moskvada, ataları indi gəlib. İnşallah bir sadazada gələr qonağımız olar. Hə, qalan 5 nəvəmiz də yanımızdadır. 2 qızımızla birgə, yoldaşlarla birgə, bizlə birgədir. Bu aldığınız gəlin də qohumdur onda. Bəli, elə bil nənəmin qardaşı nəvəsidir, özümün dayımın nəvəsidir. Bunu da ki, mən bəyənmişəm, oğluma məsləhət bilmişəm oğlumdan. Allah sağ olun. Peşman eləmə. Yəni bizim ailədə indi deyək ki, böyüklərimizin məsləhətinlə biz evlənmişik, bizim məsləhətimizlə da oğul qızlarımız idi. Allah hər birini xoşbaxt eləsin, evlərində, işlərində həmişə şad gün görsünlər. Bizim istəyimiz ata-ananın istəyi bu olur. Balanın xoş gününü görmək. Şükür, büyüyündə inşallah sizin çəkilişinizlə sabahda balamızın toyunu çox güman görək. Allah qismat eləsin. Qaynağımızdır. O vaxt başda qalırsan, yox, çoxun yox, nənə, bax, yoldaşım nənə. Qonşumuzun gəlinidir. Bax, qız tərəfdən də sayılır. Bir deyirəm, görün mən alanda başda qalıblar. Qızımın qaynənəsi deyil. Sürüttüm məlim, siz nəndir xanımınız? Deyirəm, sən mən alanda başda qalıbsan. Mən səninlə başda qalmışam. Arba, şər eləmə. 32 ildir evlidilər. Anamız hələ indi maraqlanır ki, ərə gələndə başlıq pulu alıblar, yoxsa yox. Sağ olsun, yenə ənənə boğçası. 32 ildən sonra bu məsələyə də aydınlıq gətirdi. Başlıq deyilən şey ləğv olub. Nə deyim, bala, mən bu dünən sırayın qudama. 4 ildən mən aldım, 1000 mat pul aldım. Aldım, hey Allah. Valla mən bu gün... Hə, verdim, kasıb idilər, mən kömək elədim. Dedilər, bəs kömək. Cehiz alıb da, yenə sizə evə gəlir. Sağ olsun, hə, qadasınız. O alının başlıq,
Bizim elə obaya xoş gəlibsiniz. Sizin verilişə həmişə baxırıq. Çox gözəl, gözəl verilişdə. Həm də elin, obanın, başqa yerlərin. Onların ənənəsini hamısını öyrənmiş. Bizim özümüzün də ənənəmiz çox gözəldir. Bugün ciyar axşamıdır. Hamımız yığışırıq, dostlar, tanışlar, istəyənlər yığışırlar. İndi toy çaldıran üçün çalırıq. Oynayırlar, gülürlər, Allah gör. Solidin kirməyəm, həm qonşum, həm uşaqlarının müəllimi. Çox gözəl insandı, həyat çox gözəl. Gözəldir, bunları sevdiyini mən hamısını özüm gözümdə görmüşəm bunların. Allah, qonşuydu çəpərləyəni. Hə, bunların deməli dəstəməmişəm, amma uşaqlarına dəstəmişəm, böyük qızına dəstəmişəm. Sizə xüsusi pərəstiş edirəm, mən milli paltar geyinib toyları çəkdiyinizə görə. Gülnara Xəlloviyyə də təşəkkür, həmşə sizi qəşik deyilirəm. İmən ona görə təşəkkür edirəm. İmən ona görə gözləyirdim, sıxışım gəldi. Sağ ol, inşallah milli giyimi sabah giyim. Allahın kömək. Bildim. Azərçay Azərbaycanın Lənkəran və Astara bölgələrində xüsusi qaydalarla yetişdirilmiş, toplanmış və fərqli qaydalarla istehsal olunmuş əla növ çayların qarşığıdır. Min bir dərdin dərmanı çay, min bir dərdin dərmanı çay. Çayın dadı dadlı, rəngi isə parlaq və tünd qırmızıdır. Ürəyimiz yananda çay. Azərçay məhsulları buket və ekstra çeşitləri olmaqla dəmir qablaşdırmada, kardon qutu qablaşdırmada və şəffaf qablaşdırmada istehlakçılara təqdim edilmişdir. Hər kəsə gəlsə qonaq, lazım deyil soruşma. Azərçay ekstra çeşitləri ilə də istehlakçılara təqdim olunub, belə ki, müxtəlif Azərbaycan simvollarında qablaşdırılan çaylar xüsusi olaraq gələn qonaqlara təqdim olunur. Yayda, güldə, bağında. Azərçay həmçinin birdəfəli çaylar da təqdim eləyir. Belə ki, bu birdəfəli çaylarda həm buket çayı, həm yaşıl çayı, həm bitki çayları xüsusilə yer tutur. Sağlamlığın qeydinə qalmaq istəyən xanımlarımız, bəylərimiz, siz də Azərçayın bax bu çaylarından, bitki çayı, yaşıl çaylarından istifadə etməklə öz sağlamlığınızın qeydinə qalmış olarsınız. Nəzərinizə çatdırım ki, bu çaylar dağlardan yığılmış, xüsusi otlardan hazırlanmış birdəfəli çaylardır. Çay. Azərçay tək Azərbaycanda yox, digər ölkələrdə də Azərbaycan çayı olaraq istehlakçıları, əsil çay sevərləri əvəz olunmaz dadı və çeşidləri ilə sevindirir. Hal-hazırda Azərçay Rusiya, Ukrayna, Belarusiya, Litva, Polşa, Qazaxıstan, Qırğızıstan, ABŞ kimi ölkələrin çay bazarında mövcuddur. Beləliklə Azərçay Azərbaycan çay mədəniyyətini təmsil edərək dünyaya açılır və qürur mənbəyimizə çevrilir. Azərçay doğma çay. İndi də Şəmkir rayonu Seyfəli kəndində yeni ailə həyatı quran Fatimə xanımıza Procter & Gamble şirkətinin keyfiyyətli məhsullarından ibarət xonçanı təqdim edirik. Yeni ailənizə həmişə keyfiyyətli məhsullardan istifadə edin. Niyə? Çünki keyfiyyət sərfəlidir. Siz də Procter & Gamble şirkətinin Ariel, Fairy, Brindamin, Always kimi keyfiyyətli məhsullarını almaqla özünüz buna şahid ola bilərsiniz. İnanmırsınızsa elə sizin iştirakınızla Procter & Gamble şirkətinin keyfiyyətli məhsullarından biri olan Ariel'i sınaqdan keçirəcəyik. Ekspertimizi dəvət etmək istəyirəm. O elə Ariel'in elə ilk yumada ən çətin ləkələri necə çıxacağını göstərəcək. Leyla xanım, yəqin razılaşarsınız ki, çuğundur şirəsi, yağ, karamel sosu ən çətin çıxan ləkələrdəndir. Gəlin Ariel'i bu ləkələrə qarşı yoxlayaq. İndi səlcəkləri soyuq su ilə isladırıq ki, ləkələri daha yaxşı özünə hopdursun. İndi isə ləkəni əlcəklərə hopduraq. Gördüyünüz kimi ləkə 3 əlcəkdir hopub. Ariel'i suda həll edib ləkəni çıxarmağa çalışaq. Baxın, Ariel 3 qat dərinə hopmuş ləkəni dərhal çıxardı. İçərsiniz var idi? Biz də həmişə Ariel işlədəcəyik. Həmişə Ariel işlətmişik, indən sonra da Ariel işlədəcəyik. Halal da Ariel'ə.
Gördüyünüz kimi Ariel elə ilk yumada heyran edici ləkə təmizləməsi ilə hətta 3 qat dərinə hopmuş ləkələri belə aparıb. Ona görə də Ariel ilə keyfiyyət sərfəlidir. İndi isə keyfiyyətin sərfəli olduğunu göstərmək növbəsi sizindir. Yalnız Ariel və ya digər Procter & Gamble məhsulunu alın, üzərindəki barkodu pulsuz SMS-lə 20-30-da göndərin. Minlərlə hədiyələrdən birini qazanmaq şansını qaçırmayın. Lotereyaya qoşulun. Ənənə boxçasının sponsoru Nati Biskvit Fabrikidir. Naxçıvan şəhərində yerləşən Nati Biskvit Fabriki dünya standartlarına cavab verən müasir avadanlıqlarla təchiz olunub. Fabrikdə vafli, qurabiyə, peçeni çeşidləri və digər şirniyyat məhsulları istehsal olunur. Nati Biskvit Fabriki fəaliyyətə başlaması ilə yeyinti sənayesinə yeni ad, yeni dad gətirdi. Nati Biskvit Fabriki fəaliyyətə başlaması ilə ölkəmizin iqtisadiyyatında yeyinti sənayesinin inkişafına öz tövbəsini verib. Əla növ ham mal seçimi, zövqlərə oxşayan qablaşdırması, münasib qiyməti və yüksək səviyyəli xidməti ilə müştəriləri razı salır. Şokolay, tıq-tıq xanım, şokoladlı vafli çeşidləri. Lay-lay vafli çeşidləri. Nati peçeni çeşidləri. Sovqat, qurabiyyə çeşidləri. Nati Biskvit Fabrikində istehsalın bütün mərhələlərində buraxılan məhsulların keyfiyyətinə nəzarət olunur. Hər zaman müştərilərə yüksək keyfiyyətli xidmət təklif edən Nati Biskvit Fabriki saatda 800 kg istehsal gücünə malikdir. İstehsal etdiyi məhsulları ilə daxili və xarici bazarda öz yerini tutub. Nati Biskvit Fabrikin məhsullarını ölkəmizin bütün marketlərində əldə edə bilərsiniz. Nati, dünyanın ləzzəti. Ənənə boxçasının sponsoru Nati Biskvit Fabrikidir. Nati Biskvit Fabriki bəylə gəlinə qəşən şirniyyatlar göndərib, vafli, peçeni, qurabiyyələr. Müxtəlif cür hərəsindən göndərib ki, siz bunları yiyəsiniz, dadına baxasınız. Əziz tamaşaçılarımız Nati məhsullarını Azərbaycanın bütün marketlərindən əldə edə bilərsiniz. Çox dadlıdır. Tıq-tıq xanım, sovqat peçeniləri, balam peçeniləri, sovqat qurabiyyəsi. Belə bir fincan, bu fincan vasitəsilə çay içərsiniz, bu şirniyyatları yiyib bizi yada salarsınız. Nati, dünyanın ləzzəti. Procter & Gamble şirkətinin keyfiyyətli məhsullarını almaqla siz indi lotereyaya qoşula bilərsiniz. Məhsulu alın, üzərindəki barkodu pulsuz SMS-lə 20-30 nömrəsinə göndərin və salam. Hədiyələr nədir? Paltar yuyan, qab yuyan, Procter & Gamble məhsulları ilə bir illik təminat, 100 manatlıq hədiyə kartları və minlərlə başqa hədiyələr. Maraqlı gəlir ki, bu kəndin özünün qəşəng adətləri, ənənələri. Bizim verilişin məqsədi də budur ki, digər bölgələrin, ümumiyyətlə Azərbaycanda olan kəndlərdə, rayonlarda, toylarda, nişanda, xınayaxtıda olan adətləri qəşəng çəkək göstərək, keçmişimizi unutmayaq. İndi mənə maraqlı gəl ki, bu Şəmkirin bu kəndində qəşək adətlər var, obri kətlərlə, obri yerlərlə fərqlənsin. Elə o, nə bilim, valla, elə bizim də adətlərləmiş. Bax, o boyda uşaq olanda, bax, belə-belə uşaq olanda, toylarda o iştirak eləmişsiniz. Baxmış səmişə kənardan qıraqda, maraqlı gəldi uşaqlar. Sonra sizin özünüzə toy elədilər. İndi də siz nəvə toyları nə qədər görmüşsünüz, qız köçürmüşsünüz, nəvə toyu görmüşsünüz. Fərqliliyi nədədir? Bax, sizin balacalığınızdan indiyə nə qədər. Nə hansı adətlər var idi, unuduldu, da olunmur? Hansı adətlər Adət hədədir? Belə idi ki, o vaxtı belə yemək yox idi. Verdilər bir bozartma, toy edirdilər. İndi adətlərinə artıb. Artıb indi hər şey verirlər. Amma o vaxtı vermirdilər. Nə bilim, indi gəlin o vaxtı atda da gedib, Volqada da gedib, indi xarici maşınlarda gedib. Siz piyada gəlin? Yox, mən Volqa ilə getmişəm. Bədi, mən siz qonşu olmuşam. Yox, qadan qalın. Siz piyada gəlmişsiniz? Piyada yox. Hə. Atam öyə bura olub, özüm deyirin kəndə gedib kəndə. Maşınla. İndi adı başımda o vaxtı kalağı salıb. Qırmızı rəngdə, yox? Hə, mənim kələ qırmızı döydü, palın rəngi. Bir atamca baxdım, gözüm adam görükürmü. Allahdır. Adam da kətin görükür, deyə acaca. Amma yaxşı sevgili olmuşuq kişiyle. Kişi bana şiir yazıb, mən kişiyə. Hansı şiir?
O bana dedi, arxın qırağınla yerimə arxa düşərsən, qızıl gül iləmə, eşqə düşərsən. Yaxından sevərsən, gündə görərsən, uzaqdan sevərsən, həsrət çəkərsən. Mən ona qaytardım, dedim, arxın qırağı bərtdi, qıraqları sərtdi. Qorma, qolum qıçan bərtdi, arxa düşmərəm. Əla, əla. Şəşə değişmişsiniz ha. Değişmiş. Bu değişmeler evlilikten sonra da oldu yoksa evliliğe kadar? Öyle evliliğe kadar oldu. Onun sonra oldu ya öyle böyle. Ondan sonra öyle böyle. Hafşe toylarda da bunlar hemşe yakışık oldu. Sonra başka bir iki tane şiir bilirsiniz. Bilirim. Ah kağızım, ah kağızım, dili var yok kağızım. Gedirsen yar yanına, dilimce yalvar kağızım. Sağolsun görün. 8 yıl birbirimizi sevmişik. Məni oğlana vermirdilər. Mənim babamın adıdır bu sarı qurbanlı, biraz adlı sanlıdırlar da, maşallah. Hə, sədir olub, kəndin sədir olub. At belində gəzirmiş. Bəli, qamçı əlində, at belində. Gəlinlər onu görəndə hamı qaçıb gizlənirdi. Allahın bu gününə şükür, 33 ildir evlənmişik. Hələ mal, heç nə, o hələ, nə? Nə şillə vurmayıb, nə mal, hələ artıq əsiz söz deməyib, bir-birimizi eşidirik, dolanır. Mən istəyirəm bir Moskviyə bir xəbər salam yollayam. Belə qardaşlarıma buradan salam söyləyirəm. Belə qardaşımın balalarına salam söyləyirəm. Ayyum, may, sağ ol, qadan alın. Biz də buradan salamlayırıq onları. Qadan alın, ay, bir deyir, axşam məni təyib, qardaşlarım ordadamısı. Xəzər televizor adını minnətdarıq. Bütün hamısına minnətdarıq qadan alın, hamısına salam söyləyirəm. Əleyküm salam, nənə. Salamın çatdı. Bütün Xəzər kollektiv də salamını alıb, sənə salam deyir. Çox sağ olun. Xoş gəlibsiniz. Biz həməsə sizin verilişlərə baxırıq, xoşumuza gəlirsiniz. Allah təvazan abzə eləyəm, həm belə şadlıqda şənlikdə olasınız. Mən hər ikisinin gəlinin və bəyində babasıyam. Bəli. Adınız nədir? Mənim adım Süleymandır. Süleyman baba. Ha, mənim 80 yaşım var. Maşallah. 80 yaşım var mənim. Yo, biraz az az, Yo, 80 yaş. Ha, mən demişəm 90-a kimi yaşayacağam Allah qorusun. Allah ömür versin. Ha, yox hələ 90-a kimi mən özüm yaşayacağam. Yox, rəhmətə gedir yoldaşım. Nə vaxtdır? Bir 4-5 il olar. 4-5 il. Sonra evlənmək. Yox, evlənmək. Ona əhd eləmişəm. Demişəm sən öləndən sonra evlənməyəcəm. Mən əhdli peyman adamam, mən... Sevmişsiniz yoldaşınızı? Ha? Yoldaşınızı sevmişsiniz. Elə belə sevirdim, mən elə belə də, yüngür var. 15 nəvəm var, 12 nəticəm var, nəvəm. İndi 2 dənə nəticəm var hələ. Yox. Hə. Bəli, bizdə də elə bura gəlməm, bura ikinci məhəbbətim bura gətirib çıxardıb məni. Allahın köməkliyi ilə. Bəli. Yo, birinci rəhmətə gedib, rəhmətə gedib, sonra ikincidir. Şükür Allah, 12 nəvəm var, 8-9 nəticəm var, özümün də 80 yaşım var. Yox, əşi. Maşallah, yaşıtsız da. Yaşıyır, əşi. O biri babamız 90 yaş yaşamaq istəyirsə, bu babamız yəqin 100 atlayar inşallah. Atamın adı Sarı Qurbandır, bu kətdə yaşayanlar, hamısı bir nəsil, bir ailəyik. Sizin o müdiriyyətə də öz təşəkkürümüzü bildiririk. Çox sağ olun ki, gəlib ənənəmizi çəkib göstərirsiniz, xalqa göstərirsiniz. Böyük qızımdır. Sağ ol, çox sağ ol, çox sağ olun, çox sağ olun. Allah sizə də gününüz uzaq eləsin, belə xeyir işlərlə məşəştirək eləsin. Sizin də xeyir işinizdə biz gələk iştirək edin. İnşallah, bütün Azərbaycan gələcək. Bütün Azərbaycan, Allah korusun, inşallah. Mənim, bax, bu dayım. Çox yaraşıqlı, çox gözəl, həqiqətən, and olsun. O andan gələndə hamı daima baxırdı, Süleyman daima. Maşından çöndə hamı ona baxırdı. Beş dəfə evlənmişsiniz. Çox deyil, belə zarafat deyil, yəni. Belə zarafat eləməyin, ha. Bu kişinin bir baz burutdu, bax, indi qocalıb. Bir baz burutdu, vaxtı olub, gəl görək. Maşallah, maşallah, maşallah. Ömür versin. İnşallah istədiyiniz qədər yaşayasınız. Siz də mənim balam. Elə bilirəm ki, o kəmələnin bir sayıda sənsən. Mənim qızım. Sağ olun, sağ olun. Burada da qazanlar var. Sabah çındır. Sabah nələr olacaq?
Sabah neler olacak? Sabah neler olacak? Bak bu kartof kebabı. Kartofumuz artık hazırdı, soyuldu. 600 nəfərlik burada kebap. 600 dənə də kartof var. Bəli. Bir dənə bir dənə sahib var. Heç kim iki kartof yemesin. Adama biridir. Burada pişirmek için. Bak bunlar hamısı. Bak böyle bu kazanlar. Hamısı bozartma için. Hamısı bozartma için. Keçə kebab olmayacak da, lülə olacak. Bastırmamız hazırlanır dünəndən. Dana bastırması. Bəli, dana bastırması. Dünəndən hazırlanır, isti yerə qoyulur. İnşallah sabah çəkilişdə toyda şişə taxılıb veriləcək. Kənd evlərinin altı əməlli başlı ambardır. Nəyin var, yıx saxla. Boş da. Təzə sandıq gəldi bazardan, köhnə sandıq düşdü nəzərdən. Atıldı evin zirzəmisinə. Biz qızartmışıq, biz bir şey deyəcək. Hay, sağ ol. Əlbə sağ olun. Baxın bir dənə o bilinçiklərin dadına. Ət də, hamısı ət də, hə? Ət də, hamısı ət. Burada göyədi, peynir də vurmuşuz. Ay, əla, sor. Tetrişka, dişli, çürük, hamısı var. Əla. Əsli. Əsli. Kərəm var? Var. Xalam oğlu da. Adı da Kərəmdir. Bəli. Yox əşi. Bəli, xalam oğludur. Hə. Babam bu övdə rəhmətlik. İkimizin dadımızı. Göbək kəşdə eləmişlər sizə? Yox. Mən indi başqasına qismət oldum. O da xalası qızını aldı. Atamın davamçısıyam. Atam da dülgər oğlu. Oğlunuz bəs? Oğlum da mənlə bərabər işləyir. Oğlum mən digər usta yoldaşlarım da. Bayaqdan bütün el aləm göz önündədir. Bircə bəydən başqa. Birdən qaçırarlar ha bəyi. Xəbərimiz olmaz. Ciyər də bax burada yeyirlər. Axşamınız xeyir olsun. Muş olsun. Bəs qadınlara mı? Bizdə kişi olan yerdə qadınlar olmur. Ayrı yerə baxmıyor. Bir dəqiqə, ciyər axşamında qadınlar olmur. Qadınlar evdə oturur, zakt olur, qadınlar evdə olur. Bəli, kişilər burada olur, qadınlar da evdə məhlədə olacaq, orada yiyirlər. Bax, bütün bizi istəyənlərin hamısı süfrə başına toplanıb, hamı da öz işindədir. Yeyirlər, içirlər, halal xoşlar olsun. Bu qədər ciyəri yiyən yəqin səhər toya tərpənə bilməz. Qaldı işləsin. Kənd toylarında, deyək ki, palatka toylarında belə bir adət ənənə var ki, bax, hamısı qonu-qonşular istəkli uşaqlardır. Yəni, bəyin dostlarıdır. Bəli, bax, sabahki günümüzdə... Sağlıqların da başına gələ bilər deyə, ona görə... Bunların içində evlisi də var, subayı da var. Demək olar ki, belə bir toyda bunların hamısı qulluq başındadır. Hər kəs öz işini bilir. Bax, sabah gördüyünüz bu mağarda olan bütün... Qonaqların qulluğunu bax bu yoldaşlar eləyəcək. Rasimdir, Elşəndir, Arzudur, Famildir. Bax bu dördünüz bu sonlara qulluq eləyirsiniz. Musa, Elvin, Əkbər. Mən qaldım. Sən otur burada. Sən sabah burada olmayacaqsan. Sən sabah Moskviyə gedirsən. Sağ qollu tapşırmağına dəymək. Bəli, bax iki Musalar, Elvin, Əkbər. Solumuzun bur yadına qulluq eləyirsiniz. Sabah, bax, nə də lazım olsa, siz sabah deyilik taşıyırsınız. Yəni, qonağımız deməsin ki, bu çatmadı. Siz dördünüz də solun anarki yadına qulluq eləyirsiniz. Nə lazımdır, sizdən sorulacaq. Siz bu solun cavab deyiliyini taşıyırsınız, 10 stoldursa. Bax, o stolların qulluğunu siz eləyirsiniz. Siz də o stolları cavabdehlik daşıyırsınız ki, orada nəsə çatışmasa sizdən soruşulacaq. Odur ki, sabahki qulluğumuz bundan ibarətdir. Xalam qızının oğludur. Elvinə də o işi tapışıraq. Səhərə qədər bizim o 8 qazan ətin, biri də bastırma 9 qazan ətin məsuliyyəti bu kişiyə tapışırılır. Məsuliyyət səndədir, əhbərin. Başdır. Yəni, bu gecə yatdı yoxdur səhərə qədər. Aldı. Şahabay bəyiz qazarı, səni çevirin.
Səhər açılar açılmaz evin iş gücündən, səs küyündən baş götürüb qaçdıq Seyfəlinin gəzintisinə. Nə vaxtsa yolunuz Seyfəliyə düşsə, bilin ki, gəzməli belə yerlər də var. Səhər açıldı. Səhər açılan kimi ilk işimiz maşını bəzəmək oldu. Gəlin maşınımızı bax belə bəzədik, gedirik gəlinin dalıyca. Gəlmişik Şəmkirin Seyfəli kəndinə. Seyfəli kəndi Azərbaycanın ən böyük kəndlərindən biridir. Xoş gəlmişəm. Xoş gəlirsiniz xanım. Xoş gəlirsiniz. Siz bizim əsli kəndçi balasısan, həməşə ban belə öz ədət-ənənəmizə. Sağ ol, xoş gəlirsən. Sağ olun, çox sağ olun. Allah mübarək. Bu qapıya, bu kəndə, bu elə xeyir işlərə gəlir. Çox sağ olun. Elə operasiyadan sən hər ikinizə uzun ömür, can sağlığı arz edirəm. Bir də siz müdiriyyətə öz təşəkkürümüzü bildiririk. Çox sağ olun, Allah ömür versin. Artıq qonaqların hamısı gəlib, əksəriyyəti gəlib. Hər kəs hazırdır, gedirik gəlini gətirməyə, vaxt itirmədən. İçəridə artıq hazırlıqlar başlayıb. Xoş gəlibsən. Çox sağ olun. Həmişə toylar dolu, xeyir iş dolu. Oğul... Siz dünən yox idiniz deyəsən. Ha? Dünən yox idiniz. Yox. Bugün gəlib. Diyəri, necəsiz nənə? Xoş gəlibsən. Qan nənəmdir bax. Qazanlarımız burada pişir. Bir ucdan pişirirsiniz, bir ucdan da yeyirsiniz. Hə, xoş gəlibsiniz, sağ olun. Siz pişirdiniz, yoxsa pişirdilər? Pişirdilər. Deməli, yeməklərimiz buradadır. Dünənki qazanlar. Necəsiniz? Həmişə xeyir işlərə yemək pişirəsiniz. Deməli, bundan qapını belə tutacaqsınız. Biri sən oradan, biri bunu açılış eləyir, neyini yiyin? Pulu verməsələr, bıraqmayın. Bunu belə bağlayırsınız, tutacaqsınız, bəyi gəlib kəsəcək, əvəzinə siz şirinliyi verəcək ki, siz bəyi bıraxasınız, elə ki, gəlini götürsünüz. Aha, aha, bu qız evi, oğlan evdə öz nədir, təklifini dedi ki, bəyi gələ düşürdəsiniz. Əvəz-əvəz nə verəcəksiniz, onu ona qaytaracaqsınız. Deməli, şərbət burada da hazırlanır. Gələn qonaqlara şərbətdən veriləcək. Şirin çörək də hazırlanıb, pişirilir. Sürməli, sürməli gəlir, və sən harada qalmışsan sürməli. Vağzallı iki dəfə çalırlar, bəy düşmür. Gözləyir ki, gəlinin anası gətirib nənərini versin, ondan sonra düşəcək. Nədir bəy, bəyənmədin? Bəyəndim. Qıratacaq, qıratacaq.
qarşından gec düşəndə bilmirdin ki, burada səni sürprizlər gözləyir. Oğlanın adamıyıq, aparmağa gəlmişik. Al olsun, çal olsun, gülü ağ olsun, xoşbəxt olsun, sərgiyə qoşulsun. Gözü dolusunca versin atasına, anasına. Şahmar yaxşı oğlandı. Allah onu belə xudavəndələm. Ay, sizin xoşbəxt eləsin. Anam bacı, düz gəlin. Ayağı düz gəlin. İki kız isterim, çok. Ben kardeşi kemer olsam, bağlasın göz beline. Ahır geldiz bir yere, verdiz yine elene. Çırağınız yanır artık, söylesin döne döne. Anam bacım kız gelin, el el yolu düz gelin. Yedi oğul isterim, bir cedene. Allah xoşbəxt eləsin, yar-yarlardan olsun, qoşa qalsınlar. Xoşbəxt olsun, xeyirli olsun, yar-yarlardan olsun, bir-birinə can desin, can eşitsinlər. Ən acı sözləri can olsun bunların. Adətdəndir ki, bəy marşını, gəlin marşının qarşısını kəsirlər, şirini alırlar. Səhərdən bəyin marşının qabağını 6 dəfə kəsiblər. Biz sonuncuyuq, 7-ciyik. Çox sağ olun, Allah mübarək eləsin. Çox şükür sizin sayənizdə. Sağ olun. Bu da nəməri. Dayı da gəlsin. Dayı da, dayı da gəlsin. Hakim. Bu adəti artıq bir görmüşük Şəmkirdə. Gəlin anası gildən gətirdiyi çörəkləri evə qoyulur və gəlin bir-bir onları qaldırır. Evinə ruzu bərəkət, şirinlik gətirsin inşallah. Hələ oturma. Hələ oturma. Qaynana sənə hədiyə gətirib, oturma. Bu eşiyi sənə verirəm lan, ha? Alın, klon verirəm. Allah, Allah saxlasın. Bugün bir sonasan, sabah bir ana. Şöhretin yayılsın Azerbaycan'a. Güzel ismetinle ulu cahana. İsmetin çar olsun, ay teze gelin. Ve icazə verin bugün Azərbaycanımızın milli toy adətinə uyğun olaraq ilk öncə
babaları, neneleri, valideynleri mən dəvət edim mikrofon önünə. Bu məclisə gələn qonaqların hamısı xoş gəlir. Allah Teala'dan arzu edirəm ki, hamısının evində, ailəsində belə şadlıq şənli olsun. Həm də deməyim o ki, hamı xoş gəlir. Şəmkirdə oğlan toyunda gördüyünüz adətənələr. Mən sizdən ayrılıram, növbəti xeyir işlərdə görüşmək ümidi ilə. Hələlik!